Yola eşqi rüşnə, qar da çaşınqı, əmi xəbəməzdən haru aşınqı, mağat ben nəzləmi üçdə çaşınqı, orzun pırqa buba dalın bəmədən, hicron ümri səpi haru jəydəşin, bəxti dard qəmədə takaş yavşın, zəndənim ıştəqı az çünü başın, Süddə ömrü qolca qalın bəmədə Qısmətim hili doy, bandi çəkir o Və ümüm əhəşdə insofit tər o Mən demişdir o isə boşdu vindir o Dastada pərişqə qalın bəmədə Həni qolmamdəni tağatın parza Və mə dua dalda bədaldi varza Hicroni iberdəm rəbüm əlarzə, Çümri ban qırsa halım bəmədə, Əməşqi bəçməsə yola qoşuqa, Çımır sinə səpi dardı roşuqay, Və sağbı əcəli masa poşuqay, Dılım pərişonə halım bəmədə.